Şamaxı özəl sıralarınca təbiəti ilə hər zaman kinomatografçıların diqqət mərkəzində olub. Dayandığımız bu məkan isə bir çox filmlərə səhnə olub. Hazırda kəndə gələn qonaqlar filmlərin çəkildiyi məkanlarla yaxından tanış olurlar. Rayonun bir çox kəndi var ki, Azərbaycan kino tarixində xüsusi yerə malik olan filmlər məhz burada çəkilib. Qaraca qız, Qanlı zəmi, Dədə Qorqud, Yeddi oğul istərəm, Dəlikür, Bəyin oğurlanması və s. Bu kəndlərdən biri də Məlhəm kəndidir. Bəyin oğurlanması filminin böyük əksəriyyəti məhz burada çəkilib. Bu kino ki var, bu çox qəliz məsələdir. Həm qəlizdir, həm də ki vacib. Panorama elə. Ansamblın qızları getdi. Evdə də uşaqlar dil atamız işə gedib. Ümumiyyətlə, Məlhəm kənd cəmaatı çox qonaqpərvər cəmaatdır. İlk növbədə onu mən deyim. Məlhəm səfalı yerdir. Məlhəmin yolları da, evləri də. Yəni o filmlərdə bir neçə evlər düşüb orada. Yəni cavab verib də. Həm də ki, rejissorların istəyinə uyğun olub da. İstəyinə uyğun olub. Bəli, bir neçə çoxlu filmlər çəkilib bu kənddə. Ən populyarı da Bəyin oğurlanmasıdır ki, bizim görkəmli rejissorumuz, xalq artistimiz Vaqif Mustafayev tərəfindən burada o film çəkildi. Bəy, indi deyirsiniz ki, burada hansı filmlər çəkilib, məsəl üçün. Gəldiniz, burada hamı deyir ki, Bəyin oğurlanması. Amma Bəyin oğurlanmasına qədər 3 dənə film çəkilib burada. Hələ də öz ailə filmlərimizi demirəm. Moskva vaxtı gəlib bizi çəkib. Gəlin, neçə filmlər çəkilib. Yəni ki, buna da gör nə qədər dərk eləyir bu Azərbaycan xalqı ki, bilirlər ki, bəli, bu film harada çəkilib, niyə çəkilib, mənası nədir. 2 ay davam edən filmin çəkilişi bəzən gecə saatlarına qədər davam edib. Filmdə kənddəki bir çox evlərdən istifadə olunub ki, həmin evlər hazırda öz görkəmini itirməyib. Gördüyünüz bu ev isə filmin süjet xəttində ən çox istifadə edilən əsas məkanlardan biri olan İsrafilin evi, qız evidir. Bura isə filmdəki oğlan evi kimi təqdim olan məkandır. Həyətdə toy hazırlıq və kənd sakinlərinin iştirak etdiyi yemək bişirmə səhnəsi də bu nöqtədə çəkilib. Necədir? Əhməd dayı, bayaqdan sənə apardım. Nə var, nə yox buraya qa? Hə, onu deyirəm də, 7 dənə qoyunumu sel apardı. Sən söhbətini elə, hə? Sənlə, Yasəmənin, xoşbəxt ailə. İsraf etin, o sən öl gəlimlə. Sən nə deyirsən? 7 nəfər revizor. Filmin yadda qalan episodlarından biri bu məkanda çəkilib Arif Quliyevlə Naibə Əlibəyovanın birgə diyaloqu burada lentə alınıb. Qeyd edək ki, Arif Quliyevlin gələrsən hara, ora deyib qaçdığı məkan bu istiqamətdir. Elə mən də, onda axşam gələrsən. Hara? Ora! Öz evlərini film çəkilişi üçün sevə-sevə gələn qonaqlara həvalə edən ev sahibləri indi də o filmləri izlədikcə sanki keçmişə qayıdırlar. Kənd cəmaatı onlarla bir yerdə, yəni ki, kimi ki dəvət eləmişlər, o filmlərdə çəkilirdi. Bax, indi də həmən oraya baxırsan, bir elə mənim babam Seyfəddin ağam oradadır, Qüdrət əmim oradadır, sonra nə bilim mən Məlhəmim, Vahid qudam oradadır. Özünüz yadınıza düşür o hadisələr. Hamısı, hamısı. Necə gəldilər, necə oldu, çox yaxşı. Gecə qalırdılar. Sonra Firuza xalam gəldi, bir dənə məclis oldu. Film 2 aya çəkildi. Şamaxıda da yığım, üzüm yığımı idi. Yəni o məhsuldarlıq dövrdə filmi saldılar. Orada filmdə gördüyümüz kimi orada səbətlə də oynayırlar orada. Şamaxıda bu maraqlı tendensiya hələ də davam edir. Rayonun gözəl məkanlarında, yaşıl təbiətində indi də müxtəlif film və kliplər çəkilir. Rəşad Aydın, Səbuy Sadiq, Baku TV, Şamaxı.